Salamlar, vaxtınız xeyir olsun. Mən Adyüzəlli Akşin, insan psixologiyası metodisti. Bugünkü mövzumuz ondan ibarət olacaq ki, niyə oğlan yaxud qızlar olsun, mütləq şəkildə bundan əvvəlki videoroliklər yaxud video çəkilişlərdə başa düşmüşdünüz bu məqamları. Qarşı tərəfdən mütləq şəkildə fikrinə bir ayrı bir kənarda zidd müdaxilələr gəlir. Oğlanla qız söhbət eləyir, oğlanın yaxını yaxud qızın podruqası kənara bir qulp qoymaq, hətta qızlarda olur bu podruqa rəfiqə məsələsi. Ay sən pox yeyirsən, qələt yeyirsən, get rədd ol cəhənnəm o işindən məşğuldur. Sənin cəmaatın işindən nə işin var? Qarşı tərəfə mesaj yazmalar, qızla münasibət yaxşıdır, sonra qıza pis, amma pərdə altı oğlan tərəfdən fikirlər səsləndirilir. Deməli sənin məqsədin ya sən için şeytansan ya da bədbəxtliklə yaşa qədər, kiçiklikdən böyüklüyə qədər yaşın artıbdır. Heç bir müsbət cəhətdən onu daimi olaraq mənfi görmürsən. Yaxud da belə bir kiçik bir nüans var ki, sən heç zaman o dərəcədə sən pis insansan ki, yaxud pis həyat dövrün keçib ki, qarşı tərəfin xoşbəxtliyi sənin gözün götürmür. Ya da bir el məsələ var, nə qədər doğru səslənsə də deyir, sən qarnını götürmür. Qurtlanmısan kimisindən. Bu da əslində nədən qaynaqlanır? Qarşı tərəfin istəyir podruqası söhbət olsun, istəyir yaxud qız oğlan tərəfdən yaxın olsun, uzaq adamdan təbii ki söhbət edir. Uzaq adamın burada nə işi var? Ki sən pis vəziyyətdəsənsə, mən də səni it gününə qoyacam. Həyatını, sən zibil günə qalmasan, bitdi getdi. Sən kimsən ki, rədd ol cəhənnəm, o millətdən uzaq ol da. Bu ya beləsənsə, qızın yanında nə rola girirsən, artistlik, tülkülük edirsən. Yox, elə belə deyilsənsə, niyə gedib təzən onda əksinə qarşı tərəfə mənfi pis reaksiyalar göstərsən. Hər zaman çalışın maddiyyatla bağlı qurulan istər yaxın bir növ çevre olsun. Hər zaman o qarşı tərəfdən bir növ vəziyyət axtaracaq, yaxud bir faza nöqtəsi axtaracaq ki, səni vurum. Çalışın bu tip insanlardan uzaq olun. İnsanın təbii ki, içinə görə, yaxud nəzərcədə pis səslənsə də, puldan kənar təbii ki, ürəyinə görə dəyər verən insanlar az, dəyərsiz insanlar təbii ki, çoxdur. Seanslarımız əyani və onlayn şəkildə aparılır. Qoşulmaq istəyənlər şəxsi mesaj və məlumat verə bilərlər.